Fevralın 25-dən 26-sına keçən gecə Ermənistan silahlı qüvvələri tərəfindən Rusiyanın 366-cı motoatıcı alayının iştirakı ilə Xocalı şəhərini işğal edərkən etnik azərbaycanlılar qarşı baş vermiş soyqırımdır. Xocalı soyqırımı nəticəsində 63 uşaq, 106-sı qadın, 70-i isə qoca və qarı olmaqla 613 Xocalı sakini qətlə edilir. 8 ailə tamamilə məhv olunur. 25 children lost both parents. 130 children lost vampires. 487 people injured. 76 children injured. 1,275 people were taken captive. The total 150 captured people, 68 women and 76 children are still missing. Titrədik biz, əsiməsim Xocalı. Nə möcüzə göstərim, nə cür imkan tapım, qan itirən kəslərin damarına qan tapım, hansı yolu seçim ki, dərdinə dərman tapım, amansız cəmiyyətdə sənə nə aman tapım, millətimə mübənim, torpaqdan mücam, Xocalım ay Xocalı. Töküldülər üstünə, quduz kimi, at kimi, şumladılar.
üstə tat kimi, tarixin yaddaşında, çətin qalxım ucalım, Xocalım, ay Xocalım. Hamının tarixi Allaha bağlı, bəs niyə haqsızın işi düz gedir? Allah adamının sinəsi dağlı, Allahsız dünyada bir dini edir. Zəyib gizləyib zaman sürdünü, dəyişib dünyanı işi almalı, deyəsən yetişir qiyamət günü, vədəsiz sinəklər əsir Xocalı. Bu dünyaya böyük acı, hamımızın bir möhtacı, sən olasan can Xocalı, can Xocalı, can Xocalı. Büyük cadar olmuş dodaqlara nə deyir, kəsilmiş biləklərə, barmaqlara nə deyir, qar içində buz olmuş ayaqlara nə deyir, yaxınlar eşitmişsə uzaqlara nə deyir, tanrı rəva bilməsin, mən bu dərdə qocalı, qocalı məhzədə. Gözəl, cülhü kəməd var idi.